Assalamu alaykum guys. Assalamu alaykum də Liz Leygler. Bu gün meymun çiçəyi xəstəliyindən danışacağıq. Son günlərdə medianın gündəmini bu xəbər tutur. Artıq bu xəstəliyə Böyük Britaniya, Abş, Portuqaliya və İspaniya kimi ölkələrdə yolxanlar var. İlkincə adından da göründüyü kimi meymunlarda ortaya çıxan bu xəstəlik daha sonra qəmiricilərdə də görünməyə başlamışdı. Siz də bu xəstəliyə yolxmuş insanlarla çox yaxından ünsiyyət kursanız, bu xəstəliyə yoloxa bilərsiniz. Writers və Daily Mail-ə görə, bu xəstəlik ən çox homoseksual toplumlarda yayılır və təsir dairəsini genişləndirir. Mən bunu dediyim zaman homofobikmi oluram? Ya da bunu deyən Writers və Daily Mail homofobikdirmi? Ya da bəlkə bu xəstəliyin elə özü homofobikdir. Çünki eyni zamanda çox təəssüf ki, səsləndirdiyiniz fikirlər LGBT+ üzvlərinin razı olmadığı fikirlər olduğu zaman həmin dəqiqəsində homofobik Fikirlərinizə də nifrət dolu fikirlər deyilər. Allah bizləri qorusun. Ancaq mən yenə də ümumi olaraq danışacağam. Çünki bu xəstəlik istənilən toplumda ortaya çıxa bilər. Allah bizlər üçün asanlaşdırsın və bizləri bu xəstəlikdən qorusun. Bu xəstəliyin homoseksualluq haqqında danışmağımız üçün də bir fürsət olacağını düşünürəm. Bir çox valideyn əfəsuslar olsun ki, bu kimi məsələlərdə hansı mövqeyini tutmaq barəsində çaşpaş qalırlar. Hər şeydən öncə bunu bilməliyik ki, homoseksual hərəkətlər etmək günahdır. Digər günahlar kimi. Doğrudur, bəzi günahlar daha ağırdır. Ancaq bunun günah olması o demək deyil ki, siz övladınızı evdən qovmalısınız və ümumiyyətlə onları övladlıqdan rədd etməlisiniz. Əksinə bu ki, məsələdə onlara bu bəlladan xilas olması üçün yardım etməlisiniz. Lakin bəzən bir çox valideyn nə etməli olduğunu bilmir. Bu məsələ ilə bağlı yazılmış araşdırmalarda homoseksuallığın əsas 4 səbəbi olduğu göstərilir. Bunlardan ilki uşaq istismarıdır. Uşaqlar çox kiçik yaşlı olduğu zaman onlardan böyük şəxslər tərəfindən oynadılmasına icazə verilir. Lakin bu prosesə nəzarət edilməlidir və uşaq güvənli, etibarlı kimsələrə əmanət edilməlidir. Deyəmlərsiniz ki, "Yox, yox, nə danışırsınız. Flan kəs bizim yaxınımızdır. Flan kəs bizim ailədəndir və s." Ancaq daha sonra həmin flan kəslərin nələr etdiyi ortaya çıxdığı zaman isə Nəisə. Bu cür baş vermiş o qədər hadisə var ki, ona görə də övladlarınızı əmanət etdiyiniz kimsələrə, onların yoldaşlarının içərisində onlardan böyük uşaqların övladlarınızla olan münasibətinə mütləq və mütləq nəzarət etməlisiniz. Homoseksualluğa səbəb ola biləcək ikinci səbəb qeyri-təbiilik anormallığıdır. Mən sizə qətiyyətlə başlamayın. Çünki bu mövzuda yazılan kitablarda elə bucbur yazılır. Burada anormallıq deyirlərkən nəzərdə tutulan hormonlardakı tarazlığın pozulmasıdır. Məsələn, kişilərdə sinənin böyüməsi, qadınlarda üzə tük çıxması və s. kimi. Hansı simptom olur olsun, belə bir şey hiss etməyə başladığınız zaman mütləq həkimlə əlaqə saxlayın. Hormon səviyyələrinizə daim nəzarət edin. Çünki belə olduqda da bu cür davranışların səbəbini bilmiş olursunuz və səbəbini bildiyiniz üçün də fərqli mühakimələr yürüdüb yanlış hərəkət etməkdən qorunmuş olursunuz. Üçüncü səbəb sevgi əksikliyidir. Əgər kiçik yaşlardan tələb etdiyiniz sevgini ailəniz sizə vermirsə, bu zaman siz həmin sevgini başqa insanların yanında axtarırsınız. İstər dostlarınız olsun, istərsə də başqa insanlar. Dostlarınızın sizi daha yaxşı başa düşdüyünü düşünməyə başlayırsınız və onların etdiyi yanlış davranışları da mənimsəməyə və normal qəbul etməyə başlayırsınız. Və cəmiyyət də bu yanlışları norma olaraq qəbul etdiyi zaman artıq sizin dostluğunuz daha da möhkəmlənmiş olur. 4-cü səbəb isə dostluq çaşqınlığı dediyimiz konseptdir. Media və təhsil ilə dostluq məfhumunun mənasını dəyiştdirdikləri üçün siz bu cür qucaqlaşmalara, yaxınlıq münasibətlərinə də dostluq demiş olursunuz. Laqim bu dostluq deyil. Bu romantikadır. Bunun çox saf, təmiz bir şey olduğu media vasitəsilə təbliğ edilir. Siz də medianın içərisində daha çox vaxt keçirdikcə, öz övladlarınızın təhsilinə, sosial münasibətlərinə nəzarət etməkdə ikcə övladlarınızı kör-körənə bir şəkildə bu kimi şeylərin ağuşuna atmış olursunuz. Subhanallah. Bunu bilin ki, LGBT lobisi təhsilə və medyaya çox böyük könən verir. Məsələn, Doktor Streng filminin ikinci hissəsində də El gbt səhnəsi yerləşdirə bilər. Səudiyyə Ərəbistanı bu səhnənin filmdən çıxarılmasını tələb etsə də, filmin istehsalçıları bu səhnəni çıxarmaqdan imtina ediblər. Bu videonu çox uzatmaq istəmirəm. Sadəcə bəzi məsələləri diqqətinizə çatdırmaq istədim. Qarşı cinsə olan cinsi arzular kimi eyni zamanda sizdə heyvanlara qarşı da cinsi arzular ola bilər. Və ya sizdə nekrofiliya, yəni ölmüş insanların cəsədlərinə qarşı cinsi arzular ola bilər və ya başqa bir şeyə qarşı. Bəs insanlar bizə belə deyir. Oy, siz homoseksuallara bu kimi şeyləri etməyi qadağan edirsiniz? Bəli, çünki bunlar Allah Subhanahu va taala tərəfindən qadağan olunmuş amellərdir. Onlar haramdır. Cəsədlə münasibətə girmək istəyən birinə nə deyəcəksiniz? Olmaz deyəcəksiniz, düzdür? Necə yəni olmaz? Bu mənim arzumdur. Mənim bucür etməyimin qadağan olduğunu söyləyirsiniz? Bəli, sənin etdiyinin qadağan olduğunu, haram olduğunu söyləyirik. İslamda bizim ideallarımız, əxlaqımız Allahdan Subhanəhu və təala gəlir. Digər bir sözlə biz əxlaqi dəyərlərimizi daima dəyişməkdə olan cəmiyyətdən götürmürük. Təsəvvür edin 60-70 il öncə homoseksuallıq İngiltərə kimi ölkələrdə günah hesab olunduğu üçün bu cür davranan insanlar dövlət tərəfindən edam edilərdi. Yəni cəmiyyətin doğru və yanlışları sabit deyil, dəyişkəndir. Əlbəttə ki, biz insanları qarşı şiddətə çağırmırıq heç kəsi. İnsanları təhqir etməyə, onları incitməyə çağırmırıq. Bizim demək istədiyimiz budur ki, bizim inancımız budurdur. Bu yanlış bir əməldir və böyük bir günahdır. Övladlarında bu cür davranışlar görən valideynlər də dediklərimə nəzər salıb bu problemin həllində övladlarına daha effektiv köməklər edə bilərlər. Bizlər həyatımızı İslam'a uyğun bir şəkildə yaşamağa çalışan insanlarıq. Övladlarımızı başqa insanların yox, öz istəyimiz və doğru olduğuna inandığımız şəkildə tərbiyə etməli, yetişdirməliyik. الله ايمانيه و السلام عليكم